Rusiyanın Rostov vilayətinin Proletarsk rayonundakı neft bazasına PUA hücumu edilib. Bu barədə qubernator Vasili Golubov bildirib. Pilotsuz aparatın qalıqlarının dizel yanacağının olduğu sənaye ambarlarına düşməsi nəticəsində yanğın baş verib. İlkin məlumatlara görə itki yoxdur. Daha sonra qubernator təkrar dron hücumu ilə bağlı xəbərdarlıq edib. Bu səbəbdən yanğın söndürmə işləri bir müddət dayandırılıb. Vilayətin qərbində daha bir pilotsuz uçuş aparatının hücumu dəf edilib. Bu, gecə saat 1 radələrində baş verib.